Salam əziz müəllimlər və tələbələr. Bu günlərəm sizə istilik effektinə aid xüsusi bir məsələ ilə tanış etmək istəyirəm. Gördüyünüz məsələdə bizə əmələgəlmə istiliklərinin tapılması tələb olunur. Əmələgəlmə istiliyi 1 mol mürəkkəb maddənin bəsdit maddələrdən əmələ gəlməsi zamanı ayrılan istilik miqdarıdır. Gördüyünüz kimi CO2-nin əmələgəlmə əmələgəlmə reaksiyası verilib bəsdit maddələrdən. Deməli mən bu reaksiyaya əsasən əmələgəlmə istiliyini tapa bilərəm deməli bildiyimiz kimi reaksiyanın əmələgəlmə istiliyi bərabərdir istir çəfektini bölməliyik dik əmsalına. Ancaq CO2-nin CO2-nin deməli əmsalı olmadığı üçün elə istir çəfektinə bərabər olacaq 400-ə. Daha sonram CO-nun əmələgəlmə istilinə tapmaq üçün birinci reaksiyada düsturumuz var ki, reaksiyanın istir çəfekti bərabərdir deməli məhsulların əmələgəlmə istiliyindən məhsulların əmələ gəlmə istilindən çıxırıq, başlanğıc maddələrin əmələ gəlmə istilinə. Deməli 136 bərabərdir müsbət 136 kilojol bərabərdir CO2-nin əməl 1 molunun əmələ gəlmə -gəl istiliyi. Deməli 400-üsə yazırıq ki 2 vurulsun 400 çıxırıq bəsit maddələrin O2-nin əmələ gəlmə istiliyi 0-a bərabərdir Çıxacaq -2. Deməli CO-nun e, əmələ gəlmə istinin yerinə x qoyuruq. X-i də buradan tapırıq. Deməli x də buradan bərabər olacaqdır. 332-yə